Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi münasibəti ilə Mənim Azərbaycanım Ümumi Respublika Gənclər Festivalı keçirilib. Tədbir İdman və Gənclər Nazirliyinin dəstəyi ilə reallaşıb. Mənim Azərbaycanım Ümumi Respublika Gənclər Festivalı Azərbaycan Xalq Cümhuriyyəti dövründə Bakının ictimai həyatını əks etdirən qısa səhnəciklə başladı. Qeyd edildi ki, 1918-ci il mayın 28-də ağır ictimai-siyasi şəraitdə Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması xalqımızın tarixində ən mühüm hadisələrdən biridir. Sonra Azərbaycan Xalq Cümhuriyyətinin fəaliyyətindən bəhs edən video çarx göstərildi. Süvari dəstənin iştirakı ilə Azərbaycanın milli azadlıq mübarizəsini, eləcə də 1918-1920-ci illərdə ordu quruculuğu və Cümhuriyyət ordusunun qazandığı zəfərləri əks etdirən səhnə təqdim olundu. Festivalda ümumili lider Heydər Əliyevin ölkəmizə rəhbərlik etdiyi illərdə bütün sahələrin inkişafına, eləcə də Azərbaycanın tarixinin, mədəniyyətinin dərindən araşdırılaraq təbliğ edilməsinə göstərdiyi yüksək diqqət və qayğıya dair film nümayiş olundu. Daha sonra musiqi sədaları altında Prezident İlham Əliyevin rəhbərliyi ilə müstəqil Azərbaycanın qazandığı nailiyyətlərdən bəhs edən film göstərildi. Tədbirdə hökumət və dövlət nümayəndələri, ictimai-siyasi xadimlər, millət vəkilləri, eləcə də 2000-ə dək gənc iştirak edirdi. Tədbir İdman və Gənclər Nazirliyinin dəstəyi ilə keçirilib. Almaz Mahmud Fərid Quliyev xəbərlər.